Hazırda Ermənistan ordusunda anarxiya pik həddədir. Ermənistan qoşunlarının hamısı heç də baş nazir Nikol Paşinyana tabi deyil. Paşinyana tabi olmayan qoşun hissələrində kifayət qədər əskərlər, iri rütbəli zabitlər, hərbiçilər var. Ermənistanın keçmiş rəhbərləri Serj Sarkisyan və Robert Koçaryanın tərəfdarları olan zabitlər, hərbiçilər atəşkəsi pozurlar. Çox vaxt onların atəşkəsi pozmasından heç Paşinyanın da xəbəri olmur. Heç şübhəsiz ki, bütün bunlar Ermənistan baş nazirinin zəifliyinin göstəricisidir. Musavat.com xəbər verir ki, bunu publika azı açıqlamasında ehtiyatda olan general-leytinant Yaşar Aydəmirov Azərbaycan-Ermənistan sərhəddində erməni hərbi birləşmələrinin son günlər silsilə xarakter alan hərbi təxribatlarına münasibət bildirərkən deyib. Generalın sözlərinə görə, Azərbaycan ordusu erməni təxribatının qarşısını almaq üçün hər an hərbi əməliyyatlara başlaya bilər. Stat. Son dönemler Kərbəcər istiqamətində ermənilərin təxribatlarının sayı artıb. Əgər Zəngəzur istiqamətində Ermənistan tərəfi dəhlizin açılmasını gecikdirsə, o istiqamətdə də ordumuz hərbi əməliyyatlara başlaya bilər. Bu baş verərsə, həm Naxçıvandakı ümumi qoşun ordunun hazırlıqlı bölmələri, həm də Azərbaycanın bu biri tərəfindəki qoşun hissələri birgə əməliyyat keçirəcəklər. Əgər zərurət yaranarsa, 10 noyabr üç tərəfli bəyanatının maddələrinin yerinə yetirilməsi üçün bu baş verə bilər. Eyni zamanda ermənilər demarkasiya və delimitasiya məsələsini həll edənə qədər atəşkəsi pozmamalıdırlar. Əks halda onlara adekvat cavablar veriləcək. Azərbaycanla sərhəddəki erməni təxribatları ondan xəbər verir ki, Ermənistan ordusu Nikol Paşinyana tabi olmur və ya olmaq istəmir. Erməni hərbi birləşmələrinin komandirləri kənardan göstərişlər alırlar. Onlar məsələni gərginləşdirmək istəyirlər ki, Zəngəzur dəhlizinin açılması məsələsi bir qədər də uzansın. Bundan başqa Naxçıvan istiqamətində 1, Qazax istiqamətində işğal altında olan 7 kəndimizi də ermənilər qaytaracaqlar. Əgər qaytarmasalar, o zaman bir neçə gündə demirəm, çox qısa zamanda Azərbaycan ordusu həmin əraziləri işğaldan azad edəcək. Həmin kəndlərin qaytarılması ordumuz üçün problem deyil. Statın sonu.